Vergi məcəlləsinin 106.1.18-ci maddəsinə uyğun olaraq, vergidən azad olunma məqsədləri üçün elm, təhsil, səhiyyə, idman və mədəniyyət sahələrində fəaliyyət göstərən müəssisə, idarə və təşkilatların məyarları təsdiq edilib. Oxuazın məlumatına görə bununla bağlı Başnazir Əli Əsədov qərar imzalayıb. Qərarla adiyyəti dövlət orqanlarında tapşırıq verilib. Tapşırıqda deyilir ki, bu qərarla təsdiq edilmiş məyarlara cavab verən müəssisə, idarə və təşkilatların siyahısı hər il üzrə rəsmi internet səhifələrində yerləşdirilməlidir. Vergi məcəlləsinin 106.1.18-ci maddəsinə nəzər yetirək. Bildirilir ki, vergi ödəyicisinin hesabat ilinin mənfəətinin 10%-dən çox olmayan hissəsinin müvafiq məyarlara cavab verən elm, təhsil, səhiyyə, idman və mədəniyyət sahəsində fəaliyyət göstərən müəssisə, idarə və təşkilatlara köçürülən hissəsi vergidən azaddır. Belə ki, 2019-cu il 1 yanvar tarixindən 10 il müddətinə vergidən azad olunur. Lakin səhmlərinin 51 və daha artıq faizi birbaşa və ya dolayısıyla dövlətə məxsus olan hüquqi şəxslər, dövlətin adından yaradılan publik hüquqi şəxslər istisna təşkil edir. Bu maddənin müddəaları yalnız nağdsız qaydada ödənilən xərclərə münasibətdə tətbiq olunur.